istəyirəm ki, biz son 2 həftədir silsiləli təlim keçirik, silsiləli dərslər keçiririk sizinlə və bu dərslərin əsas mövzusu bundan ibarətdir ki, biz Məsihdə kimik? Hə? Və Allah bizə hansı imtiyazlar verir? Müqəddəs kitab bizə hansı imtiyazları verir və biz bunları bərabər öyrənirik. Və bərabər öyrəndiyimizə görə də bu silsiləli dərslər özündə bir tələbi var. Tələb bundan ibarətdir ki, bütün dərslərdə iştirak eləmək. Əgər hansısa bir şərtə görə dərsdə iştirak edə bilməmişsə, bu bizim YouTube-da olan kanalın ştrix kodudur. Səbinə adətən onu paylaşır, qoyur bizim qrupda. Amma onda daxil ola bilərsiniz və 2 həftə bundan qabaq nə barədə bölüşmüşəm. Keçən həftə nə haqda bölüşmüşəm. Onları dinləyə bilərsiniz ki, sizdə o zəncirvari düşüncə o yığılsın. Başa düşəsiniz ki, biz neydən danışırıq? Çünki bu günlərdə danışdığım mövzu növbəti həftədə danışdığım mövzunun təməli olacaq. Və bu təməllər üzərində biz əsasən bu mövzulara müraciət edirik və biz danışdıq ki, biz Allah tərəfindən qəbul edildik və bu həyatımızda baş verən ən gözəl, ən əlamətlər və əvəz olunmaz bir hadisədir ki, Rəbb Allah bizi özünə qəbul etdi və biz onun adınla çağırılmağa, ixtiyara, imtiyaza sahib olduq. Keçən həftədən etibarən Allah ilə canlı və diri ünsiyyətə dəvət edilmişik. Allah bizə bu ünsiyyəti verdi və həmin o ünsiyyətə dəvət olunduğumuza görə o ünsiyyət neydən ibarətdir deyə bölüşməyə başladım sizinlə və bunu daha yaxşı başa salmaq üçün Musa Peyğəmbərin dövründə təsis edilmiş o çadır ibadətinə müraciət etdim, əgər xatırlayırsınızsa. Nəyə görə bunu müraciət etdim? Çünki bu ibadət o özündə bir təsvir yaşayırdı. Bu bir illüstrasiya idi ki, biz başa düşək ki, Allah bizə hansı növ ünsiyyətə dəvət edir. Və həmin bu ünsiyyətə dəvət etdiyi Allahın bu xüsusi ayrılmış, ibadət üçün ayrılmış bir məkanda biz müxtəlif mərhələlər görürük. 3 əsas mərhələ var, hansına ki biz ikisinə toxunmuşduq. Bunlar çöl həyətdir, bunlar daxili otaqdır, müqəddəs yer və bu günləri isə müqəddəslər, müqəddəsi yer barəsində danışacağım. Və bunlar Allah ilə insan arasında olan bir ibadətin təsviridir. Əlbəttə ki, Musa Peyğəmbərin dövründə təsis edilmişdi, amma Musa Peyğəmbərdən əvvəl də insanlar Allaha ibadət edirdi. Və biz müqəddəs kitabda digər Peyğəmbərlərin həyatı ilə və adları ilə rastlaşırıq, hansına ki, rəğbət bəsləyirik. Amma onların həyatı fərdi şəkildə özlərinə və onların ailələrinə aid idi. Musa Peyğəmbərin dövründə isə fərqli idi. Artıq bir toplu var idi, bir xalq var idi. Hansılar ki, özlərini Allaha aid etmişdilər və Musa Peyğəmbərin üzərində duran öhdəlik bundan ibarət idi ki, o mütəşəkkil şəkildə Allaha ibadəti insanlara öyrətsin. Məqsəd bunda idi. Və bu məqsədin içində Allah öz iradəsini, öz istəyini insanlara aşkar edərək məbədin qapılarını daim açıq saxlayırdı. Məbədin qapıları açıq idi və bu günləri də kilsənin qapıları açıqdır ki, insanlar, istənilən insan oraya gələ bilsin. Xatırlayırsınızsa, keçən həftə demişdim ki, insanlar müxtəlif niyyətlərlə gəlir. Kimsə sadəcə tamaşa etmək üçün gəlirdi. Görüm orada insanlar nə edirlər. Kimlər isə vicdan yükü ilə üzbəüz qaldıqlarına görə, vicdan onları narahat etdiyinə görə, onlar hansısa bir dincliyi, rahatlığı, Allaha hansısa bir sövqatı, qısa bir ibadəti, hansısa bir təqdimatı verməkdə görürlər və deyirəm, əlbəttə, insanlar indiyə qədər özlərində bu rahatlığı tapırlar. İnsanlar ibadət yerlərinə gəlirlər, onlar duaları qoşulurlar, onlar həmdə qoşulurlar və özlərində bir yüngüllük hiss edirlər. Çünki Allahla toxunma yeri baş verir onların həyatında və məhz Allah ilə toxunma yeri onlarda rahatlıq verir. Bəziləri o rahatlığı alır və çıxır gedir. Təzdən bir müəyyən müddətdən sonra o yük onların üzərində yığılır və deyirlər, yoruldum, təzdən gəlmək istəyir Allah ilə görüş yerinə, məbədə, imanların arasına. Digərləri isə getmək istəmirlər. Digərləri isə davamlı qalmaq istəyirlər və Musa Peyğəmbərin dövründən indiyə qədər Allah bu ibadət növü ilə aşkar edir ki,
O bütün millətlərin Allahıdır və ona qarşına gəlmək bütün insanlar üçün mümkündür, əlverişlidir və Allah istəyir ki, bütün insanlar onun qarşısına gəlsinlər. Bütün bu qurulmuş ibadət isə insanlara bir əlamət və xatırlama idi. Əlamət və xatırlama bundan ibarət idi ki, insanlar etdikləri günahlara görə Allahı duymaq, Allahı hiss eləmək qabiliyyətini özlərində kütləşdiriblər. Bütün həssaslığı itirirlər və həssaslığı itirdiklərinə görə onlar sanki özlərini günah etməyə təslim edirlər və dayana bilmirlər. Sanki özlərində bir güc tapa bilmirlər ki, dayansınlar. Haqsızlığın üstündə haqsızlıq eləyirlər və dayana bilmirlər. Onların gözləri doymur pislik etməkdən və bilmirlər ki, Allah xəbərdarlıq edir. Allahın xəbərdarlığı isə Romalılar məktubu 6-cı fəsil 23-cü ayədə çox aydın şəkildə deyir. Çünki günahın əvəzi ölümdür. Allahın ənamı isə Rəbbimiz Məsih İsa'da olan əbədi həyatdır. Günahın əvəzi ölümdür müqəddəs kitab deyir və biz dünya yaranandan bəri indiyə qədər insanlar müəyyən bir dövrü yaşayıb dəfn olunurlar. Və bu artıq o qədər adiləşir ki, bizdə bir qorxu yaranmır, bizdə bir düşüncə yaranmır ki, mən niyə doğuldum ki, bir müddətdən sonra da dəfn olunum? Və doğrudanmı həyatım bundan ibarətdir ki, mən bir müddət yaşayım və sonra əcdadlarıma qoşularaq torpağa tapşırılım və həyat oyla da bitdi? Və bu o qədər adiləşir ki, insan məhz bu ayənin də nəticəsini dəfn olunmaqda görür. Amma baxın, Allahı sevən və onun qarşısında yaşayan insanlar da dünyasına dəyişib dəfn olunurlar, haqsızlıq edənlər də dəfn olunurlar və müqəddəs kitab tamam başqa bir ölümdən danışır. İnsan etdiyi günahın əvəzini bu dünyada almamış köçmür. Allah bunu xəbərdarlıq edir. Haradan bu müharibələr, niyə başımıza bu bəlalar gəlir, nəyə görə üzləşirik bu pisliklər ilə? Günahlı həyat tərzimizə görə. Günah içində yaşadığımıza görə və Allaha öz həyatımızda yer vermədiyinə görə bu bəlalarla rastlaşırıq. Allah bunu istəyir. Dünya yaranan bəri Allah buna qarşıdır. Dünya yarandan bəri Allah insanları özünə tərəf çağırır və ona görə əlamətlər və işarələr qoyur ki, biz heç olmasa o işarələrə görə, o əlamətlərə görə ona tərəf dönək. Əgər kimsə Allahı axtarırsa, kimsə etdiyi günahlara görə ürəyində peşmanlığı yaşayıb tövbə edirsə, Allah ilə görüşmə imkanı əldə edir. Və bu günlərə həmin o əlaməti Allah öz kilsəsi vasitəsilə edir. Baxın, Yezekil Peyğəmbər vasitəsilə 18-ci fəsil 23-cü ayədə, sonra 32-ci ayədə Allah görünə deyir. Xudavənd ilə bəyan edir. Elə bilirsiniz ki, mən pis adamın ölümündən zövq alıram. İstəyirəm ki, o öz yolundan dönsün və yaşasın. Xudavənd ilə bəyan edir. Mən məhv olacaq adamın ölümündən zövq almıram. Buna görə də günahlardan dönün və yaşayın. Maraqlı ayələr yox. Allah açıq şəkildə bunu deyir. Mən istəmirəm belə olsun. Mən istəmirəm ki, göz yaşları ilə ömrünüzü yaşayasınız, kədərli ömrünüz olsun. Allah istəmir ki, insanın həyatı ancaq bu dünyadakı vaxt ilə məhdudlaşsın. Və insan həyatında bir zamanəti yoxdur ki, biz 60 il, 80 il, 90 il yaşayacağıq. Cavanlar da dünyadan köçürlər, gənclər də, uşaqlar da, yaşlılar da. Yəni Allah xəbərdarlıq edir dönün günahlarınızdan. Allah xəbərdarlıq edir ki, bu günah sizi məndən ayırır və Allahdan ayrı düşdüyümüzə görə bəlalarla üzləşirik. Allah isə şəfa verib bərpa etmək istəyir. Və Allaha tərəf dönmək barəsində müqəddəs kitab dəfələrlə xəbərdarlıq edir və üzləşdiyimiz və sizə təqdim elədiyim bu ibadət növü məhz bunu göstərir ki, Allahın həyətinə əgər məcazi formada bunu deyə bilərəmsə, yəni ibadət yerinə onu tanıyanların və onun adına ehtiram edənlərin ibadətlərinə qoşulmaq üçün qapılar açıqdır. Və yenə də o sözdən istifadə etmək istəyirəm. Ürəyində peşman olub tövbə edənlər Allah ilə görüşmək fürsətini əldə edirlər.
İstəyərdim bir gün vaxt ayıraq və sizin ilə peşman olmadan tövbə barəsində danışım və onun heç bir mənası olmadığını qeyd edim sizə. Nə qədər bu vacibdir. İnsan gördüyü əməllərdən peşman olmalıdır ki, onları özündən ikrah etsin. Dili ilə tövbə edirəm deyib, amma ürəyində o gözləmə fürsətini saxlamaq bir gün onu təzədən eyni günahı etməyə sövq edəcək. Allah isə istəmir bu olsun başımızda. İstəmir ki, başımıza bu işlər gəlsin. Ona görə də o öyrədir və bu təsvirdə göstərir ki, əgər tövbə edib peşman olursansa, mən sənə yeni bir ad verirəm. Həmin o adla biz 1-ci Petrun məktubu 2-ci fəsil 9-cu ayədə rastlaşırıq. Keçən həftə o ayəni diqqətinizə getirdim. Haçan Allah xüsusi sözlər deyir. Mən deyirəm, çox qiymətli sözləri deyir və o sözlərin dəyəri onun adına iman edən bizlər özümüzü əziz tutuq. Seçilmiş nəsil. Necə dəyərli sözlərdir. Bu bizim üçün dəyərlidir. Biz başa düşürük ki, Allah bu sözləri bizə ünvanladıqda nə qədər böyük bir məna qoyur və o bizim üçün nə qədər önəmlidir. Allah dedi, sən mənim kimsən. Öz nəslimə aid etdim səni. Və biz deyirdik ki, biz Allahdan məhrumduq. Biz onun vədlərinə yad edirik. Biz onun xalqına aid deyildik. İndi isə bütün dünya rəğbət bəslədiyi həmin o salih və peyğəmbərlərin həyatına, onların nəslinə şərik olduq. Onlar barəsində müqəddəs kitabda oxuyuruq. Onların həyatı və adları, onların Allah qarşısında yaşadıkları iman barəsində müqəddəs kitab aydın şəkildə bizə öyrədir. Ona görə bir daha da xatırlamaq istəyirəmsə ki, müqəddəs kitab oxuyun. Onlardan ibrət götürün və bütün onların həyatında izlədiyiniz və vacib olanla rastlaşdığınız bu fikir olacaq. Onlar Allaha iman etdilər. Onlar Allaha iman etdilər və bütün ömürlərini Allah qarşısında iman ilə yaşadılar. Və müqəddəs kitabda bizə məhz onların imanını təqlid etməyə, yəni onlar kimi Allah qarşısında imanla yaşamağa öyrədir. Allah bizə böyük bir ad verir bizə, deyir, mənim kahin nəslimsiz, kahin dəstəsi deyir. Padşaha aid olmuş bir nəsil bizə deyir. Və həmin o padşaha aid olmuş nəsil, onlar daxili otağa girmək ixtiyarını əldə edirlər. Məsih İsa'ya iman edən bizlər həmin o ixtiyarı imanımıza görə Rəbb Allah tərəfindən imtiyaz kimi əldə etdik. Və həmin o daxili otağa girdikdə biz xüsusi bir alətlər ilə üzləşirik. Həmin o alətlərin düzəltməsi üçün istifadə edilən materiallar da dəyişilib. Artıq bürüncdən deyirlər, qızıldan düzəldilirlər. Və bu daha da bir məna qatır ki, Allah bu yerdə bizim üçün xüsusi və önəmli şeylər hazırlayır. Və qoy həmin o çıraq yanan kimi də Allahın nuru hər birimizin ürəyində yansın ki, Allahın həqiqətlərini başa düşərək öz gizli niyyətlərimizi onun qarşısında aşkar edək. Allahın orada biz gördüyümüz məbəddə, Allahın məbədində orada çörəklərin təqdimatları var idi və biz də ibadətlə ümumi toplaşanda məhz bunları məşq edirik. Allaha minnətdarlığımızı ancaq sözlərlə deyil, amma hazırlanmış təqdimatlarımızı verməklədir. Yandırılmış buxurlar haqqında sizinlə bölüşdüm keçən həftəki. Yəni o da seçmə otlardan ibarət idi. Kimsə gedib o otları seçirdi. Kimsə o otları qurudurdu, hazırlayırdı. Onları bir-birinə qatırdı ki, o xoş ətir yaransın, həmin o ətiri də Allaha təqdim etsinlər. Müqəddəs kitab bizə öyrədir ki, bizim dualarımız həmin o Allah üçün xoş olan ətirdir. Əgər bizim dualarımız barəsində müqəddəs kitab bu cür danışırsa, mən deyirdim, dayanmayın dualarınızda. Dayanmayın. Çünki bu Allahın xoşuna gələn təqdimatdır. Təsəvvür edirsiniz? Haçan biz səsimizi ucaldıb Ya Rəbb deyəndə Allah deyir, sevirəm də bu səsi. Sevirəm də bu səsi. Mənə müraciət edir. Və xatırlayırsınızsa, keçən həftə bir nümunə də verdim sizə. Hələ də xatırlamalar edirəm sizə. Hətta ki, nömrəsini qeyd etmədiyiniz, tanıdığınız bir insan sizə zəng etsə, onun sesindən onu fərqləndirirsiniz, yox, tanıyırsınız. Hətta nömrəsi telefonunuzda qeyd etməsə də. Salam deyən kimi və bir kəlməsindən bilirsiniz ki, bu odur.
Və deyirəm ki, Allaha da etdiyimiz dualarda hətta vəziyyətimiz dəyişilsə. Bəzən çox uca səslə, şənliklə dua edirik. Bəzənsə belə kasıb qohum kimi, yəqin biz Azərbaycanlılar başa düşürük də bu ifadəni. Kasıb qohum kimi evin küncünə sıxılıb, orada inildiyirik. Sesimiz dəyişir. Bəlkə sesimiz də çıxmır, içimizdən danışırıq Allaha, Allah yenə də o səs eşidir. Çünki bizim ona duamız onun xoşuna gələn təqdimatdır. Müqəddəs kitab bunu deyir. Susmayın. Susmayın. Dua edin. Dua edin və qoy sizin dua həyatınız gündəlik işlərinizlə qarışsın. Hər zaman Allahla danışın. Çünki Allah sizin ilə danışmaq istəyir. Və bu günləri sizinlə bölüşmək istədiyim ən müqəddəs yerdir. Və həmin o müqəddəs yeri haqqında danışanda bu təsvirlə bunu təsvir edə bilərdim. Düzdür, indi bu yer qalmayıb, amma onun əlaməti və onun işarəsi bizim üçün çox vacibdir. Həmin o iki otaq arasında olan bir qalın pərdə var və bəziləri deyirlər ki, o 1 metr qalınlığındaydı. Yəni o pərdənin qalınlığı haqqında bir məlumat yoxdur, amma oyma iplərdən toxunmuş pərdə idi, çox gözəl idi. Pərdə isə həmin o müqəddəslər müqəddəsi yeri ilə kahinlərin etdiyi ibadət yerini bir-birindən ayırırdı və həmin o otağa daxil olmaq üçün orada heç bir mühafizə dayanmamışdı. Amma orada qorxu xəbərdarlığı var idi. Və qorxu xəbərdarlığı bundan ibarət idi ki, oraya ancaq ildə bir dəfə, ancaq bir nəfər baş kahin daxil ola bilərdi və mütləq şəkildə daxil olmamışdan əvvəl kəffarə qurbanı təqdim etməli idi. Kəffarə qurbanı əvəz edilən qurban deməkdir. Yəni həmin o əvəz edilən qurban ondan ibarət idi ki, əgər bir baş kahin və yaxud da ki, xalq günah edirdisə, baş kahinin vəsatət duası, yəni onlara görə bir vəkil kimi hakimə müraciəti bundan ibarət idi. Yarı mərhəmət elə. Qoy bu xalq tələf olmasın. Bu quzunun təqdimatını sənə verirəm ki, sən bu xalqın etdiyi, cahillikdə etdiyi səhvlərini bağışlayasan. Və ondan sonra isə onlar pərdədən keçərək, o daha doğrusu pərdədə keçərək Allaha təqdimatını edirdi. Təsəvvür edin ki, həmin o baş kahinlər də özləri üçün də həmin o təqdimatı verməli idilər. Çünki Allaha aid edilən kahinlər olduqlarına baxmayaraq, onlar da Allaha ehtiramlarını və Allaha olan münasibətini bir çox halda dilləri ilə göstərirdilər, ibadətlərində göstərirdilər, amma ürəklərində Allaha ehtiram yeri verməmişlər. Və biz baxırıq və öyrənirik müqəddəs kitabdan ki, Allaha çox gözəl şeirlər bəstələyirlər, çox gözəl mahnılar həsr edirlər, çox gözəl sözlər ifadə edirlər. Və mən deyirəm, bunlar hamısı çox yaxşıdır. Allah isə həmin o ifadələri edənin ürək niyyətinə baxır. Ürək niyyəti o sözlərə bəzək verir. Ürək niyyəti həmin o dediyi sözlərin dəyər qatır və onu Allah üçün vacib edir. Allah bizim ürək niyyətimizə baxır və müqəddəs kitab öyrədir ki, biz ürəyimizi Allaha təqdim edən insanlar olaq. Bu o deməkdir ki, biz öz niyyətimizi Allahdan heç bir şərt ilə gizlətməyək. Səmimi olaq ibadətlərimizdə, səmimi olaq dualarımızda, özümüzə bəraət verən sözlərdən istifadə etməyək. Ağa ağ, qaraya qara deyək. Özümüz üçün başqalarından danışmıram. Hər kəs özünə görə qoy düşünsün. 1-ci Yahyanın məktubu 2-ci fəsil 1-ci və 2-ci ayədə çox maraqlı sözlər deyir. Övladlarım, bunları sizə yazıram ki, günah etməyəsiniz. Əgər kimsə günah etsə belə, atanın huzurunda vəsatətçimiz var. O, salih olan İsa Məsihdir. O bizim günahlarımıza görə, təkcə bizim günahlarımıza görə deyil, bütün dünyanın günahlarına görə kəffarə qurbanıdır. Maraqlıdır. Xatırlayırsınız, kahin həmin o pərdədən içəri keçib, həmin o müqəddəslər müqəddəsi o yerə daxil olmaqdan ötəri ildə bir dəfə
satın alınma bayramında bunu edə bilərdi. Allah xüsusi təyin etdirmiş bir gündə və mütləq kəfarə qurbanı təqdim etdikdən sonra ora daxil ola bilərdi. Müqəddəs kitab bizə deyir ki, əzizlərim, bizim üçün kəfarə qurbanı Məsih İsa'dır. Məsih İsa'nın çarmıqda axıtdığı qanı bizi işlətdiyimiz günahlardan tamamilə təmizlədi. Xatırlayırsınız, İsa'nın çarmıqda son istifadə etdiyi sözləri, hansılar ki, Yahya'nın müjdəsi 19-cu fəsil 30-cu ayədə yazıldı. Və mən deyərdim ki, bu sözləri heç zaman unutmayaq. Biz İsa nə dedi? Tamam oldu. 30-cu ayə bunu deyir. Tamam oldu İsa dedi. Yəni ki, Allah dünyanı yarattığından gündən bəri insanları özünə cəlb etmək planını tamamladı. Müxtəlif üsullarla, müxtəlif peyğəmbərlər ilə, əcdadlarımızın vasitəsilə Allah insanların ürəyini ona tərəf dönməyini istəyirdi. Biz isə tərsik ki, tərsik. Tək bizim nəsil deyil, bizdən əvvəl də yaşayanlar eyni düşüncədə idi. Ona görə Allah peyğəmbərlərini göndərirdi ki, hansılarının adları müqəddəs kitabda var. Salih insanlarını göndərirdi ki, hansılarının adları müqəddəs kitabda var. Və sonra isə öz oğlunu göndərdi ki, həmin o kəfarə qurbanı bir dəfəlik təmin etsin və versin bizim üçün. Ona görə Yahya'nın müjdəsi 19-cu fəsil 30-cu ayə İsa çarmıqda dediyi son söz tamam oldu. Və bu hadisələri şərh edən müjdedə qeyd edilən Matta 27-ci fəsildə 51-ci ayədə çox maraqlı bir hadisəni deyir. O deyir, İsa Məsih bu sözləri dedikdən sonra güclü bir zəlzələ oldu. Hər yer sirkələndi və deyir, məbəddə olan pərdə iki yerə cırıldı. Təsəvvür edirsiniz, bu təsadüf idi, yoxsa bir əlamət idi? Doğrudan da ki, üzləşilən hadisələr olar müqəddəs kitabda bir sadəcə təsadüfi hadisələrin zəncirvari baş verdiyini bizə qeyd edir, yoxsa Allah ardıcıl işlərini bizə göstərir ki, həyatımız üçün hazırladığını bizə çatdırsın. İbranilər məktubu 10-cu fəsil 20-ci ayə. O bizə pərdədən, yəni öz cismindən keçən yeni və canlı bir yol açmışdır. Maraqlıdır, hə? Həmin o pərdə cırılır, müqəddəs kitabını qeyd edir. İbranilər məktubunda isə qeyd edilir ki, həmin o pərdə cırılması təsadüfi deyildir. Həmin o pərdənin cırılması ilə bizim üçün xüsusi bir yol açıldı. Və buna görə də İsa Məsihin bədəni həmin o pərdəni simvolizə edir. Onun bədəni parçalandığı kimi, həmin o pərdə də parçalandı ki, biz Allahın hüzuruna ildə bir dəfə deyil, ancaq xüsusi bir insanlar deyil, hamımız oraya daxil olmaq olacaq. Allah ilə canlı və diri ünsiyyətə malik olmaq üçün. Bu barədə John Owen təsəvvür edin, 1600-ci illərdə yaşayan Məsihçi bu sözləri deyir. Məsihin kahinlik xidmətinin ən böyük məqsədi günahı bağışlamaqdan daha artıqdır. Onun məqsədi bizi Allahın huzuruna gətirməkdir. Maraqlı bir ifadədir. Hələ 1600-cü illərdə bu hadisədən danışır və deyir ki, Məsihin kahinlik xidməti sadəcə kəfarə qurbanı kimi özünü təqdim etməklə bizi günahdan azad etməklə kifayətlənmədi. Yəni, indi azadsan, ömrünü yaşa. O bunu etdi ki, bizi Allaha bağlasın. Biz Allahın huzurunda ömrümüzü yaşamağı bacaraq. Əgər oxumusunuzsa 91-ci Zaburu, Davud Allahın o müqəddəs məkanı barəsində danışır. 1-ci ayə. Çox xüsusi və özəl sözlər istifadə edir. Haqq Taalanın pənahında, yəqin xatırlayırsınız da, Haqq Taalanın pənahında yaşamaq barəsində danışır. Külli ixtiyarın kölgəsində oturanlar barəsində danışır. Həmin o yerdən danışır. Allah ilə şəxsi, səmimi ünsiyyət yeri. Müqəddəslər müqəddəsi olan yer. Harada insan tamamilə Allah qarşısında səmimi və açıqdır və Allahdan yapışır və ondan ayrılmaq istəmir. Xatırlayırsınız, sonra 2-ci ayədə Davud nə sözlərdən istifadə edir? O insanlar belə deyir. Xatırlayırsınız o sözləri? Onlar belə deyir, o mənim sığınacağımdır, o mənim qalandır, Allahımdır, ona
güvənirəm. Əgər Allaha yaxınlaşma yoxdursa, bu sözlər sadəcə gözəl, qafiyəli sözlərdir. Yəni bir-birinə uyğun gələn, qəşəng səslənən sözlərdir. Amma biz bilirik ki, Davud elə insan deyildi. O sadəcə gözəl və seçmə sözlərdən istifadə etmirdi. O öz həyatı ilə Allahla bərabər yaşadığı həyatı barəsində zəburlarda qeyd edirdi hisslərini, düşüncələrini və öz əqidəsini. O deyir ki, bu vacibdir. Haqq Taalanın pənahında olmaq. O deyir ki, bu vacibdir. Külli ixtiyarın kölgəsində oturmaq. Əgər oradasansa, onda sənin sözlərin sənin həyatının təməlidir. Rəbb mənim sığınacağımdır, mənim pənahımdır, qalamdır. Qorxmuram. Məsih İsa bunu bizim üçün etdi. İstəyərdim davam edim həmin o məbəddə o müqəddəslər müqəddəsi adlanan yerdə yerləşən alətlər barəsində əgər elə səsləndirə bilərəmsə onları. Yəni orada əhd sandığı var idi. Əhd sandığın içində isə orada daş lövhədə yazılmış 10 əmr idi. Allahın Musa peyğəmbər vasitəsilə verdiyi qanunlar idi. Mannadan, qızıl qabda olan mannadan bir qab idi və Harunun tumurcaqlanmış həsası idi. Və belə baxdıqda o süni intellektə müraciət etdi, o beləncə qəşəng şəkil təsvir edir. Çünki baxanda 1 metrdən eni olan və 65 ya da 68 santimetr, 68 santimetr hündürlüyü və dərinliyi olan qutunun içində yerləşən alətlər bunlar idi və bunlar təsadüfi orada idi. Onların hansısa bir işarəsi və əlaməti var. Çox maraqlıdır ki, İsrail xalqına bunlar əmanət edilsə də, onların Allah barəsində və bu əşyalar barəsində düşüncələri fərqli idi. Onlar fikirləşirdilər ki, necə bir xüsusi sehr var bu əhd sandığında. Və onlar hətta ki, məğlubiyyətə aparılan döyüşlərə girirdilər. Yəni bilirdilər ki, uduzacaqlar, amma sandığı özləri ilə aparırdılar ki, əgər sandıq bizimlədirsə, Allah da bizimlədir. Döyüşü girirdilər və uduzurdular. Deməli, nəsə o sandıqda seyir yox idi. Orada bir əlamət və işarə var idi ki, hansıları onlar başa düşməliydilər. Və ən vacib olan şeyi onlar buraxırdılar və onlar özləri üçün hansı bir mistik şeylər axtarırdılar. Və mən deyirəm, bəzən məsihçilər də təəssüf olsun ki, mistik axtarırlar, seyr axtarırlar, hansısa xüsusi bir ayə axtarırlar, hansı bir xüsusi ayələri səsləndirmək istəyirlər və fikirləşirlər ki, güc oradadır. Amma güc isə bizim içimizdədir. Güc bizim içimizdədir. Çünki Allah bizdə məskən saldır. Artıq o yeri axtarmağa ehtiyac qalmadı. Xüsusi bir yeri, xüsusi bir işarəni, xüsusi bir sözü axtarmağa yer qalmadır. Çünki Allah müqəddəs ruhla bizdə məskən saldır. Necə böyük işlər görüb Allah həyatımızda. Və doğrudan da onlara dəyər verməyə bacarırıq, onlara qiymət qatırıq və bu bizim üçün doğrudan da əziz və vacib olub. Əhd sandığının içinə baxdıqda isə çox maraqlı idi ki, 100 illiklər keçməyinə baxmayaraq, Musa peyğəmbərin dövründə səhrada yığılan mannanı qurd basmırdı. Və mən deyirəm, 100 illikləri keçməyinə baxmayaraq, Allahın öz xalqına verdiyi təminat, hansını biz müqəddəs kitabda öyrənirik, dəyişilir. Bu manna buna işarə edirdi. Allah xalqını təmin edəndir, ümidin ona bağla. Allahın külli ixtiyarlığına inan, o səni təmin edəndir. Başqaları təminat tapmadığı yerdə Allaha sığınan, öz həyatını ona bağlayanlar üçün Allahın vədi, öz istifadə müddətini itirmir. Əgər unudursunuzsa onu, mən deyirəm, nə asandır, açıb oxumaq. Açırsan və oxuyursan. Əgər neysə unutdun, nəsə yadından çıxdı, ya da xatırlayırsan, bilmirsən haradadır, aç müqəddəs kitabı oxu. Və deyirəm, indiki müasir dövrdə çox rahat deyə, yəni əgər Google axtarışa ya da ChatGPT-yə hansısa bir ayəni yazırsansa, o sənə ünvanını da göstərir. Hansı kitab, hansı fəsil, hansı ayədir. Heç olmasa bunu edin.
Və sonra ardıcılıqla oxuyun ki, bu sözlərlə yaşayanlar Allahdan hansı xeyir dualar aldılar. Allah öz xalqına təmin edəndir. Və həmin o təminatı Allahdan həvəslə gözləyək. Və bilirsiniz necə bunu gözləməyə öyrənirik? Allahdan aldıqlarımıza görə məmnun olub razı qalmaq ilə. Bilirsiniz biz bunu necə məşq edirik? Həmişə dualarımızın sonunda istifadə etdiyimiz sözlərdən mənim deyil, sənin iradən olsun. Yəni biz bunun ilə kifayətlənirik Allahın təminatına və deyirik ki, bilirik ki, sən bizim təəssübümüzü çəkirsən, sən bizim qayğımıza qalırsan, sən bizi təmin edirsən, necə təmin edirsənsə, onu qəbul edirəm səndən. Bəlkə mənim ağlımda başqa bir yollardır, bəlkə mənim düşüncəmdə artıq fikirləşdiyim, belə zəncirvari qurduğum strategiyadır, sənsə külli ixtiyar olan Allahsan. 2 milyona yaxın insan səhra ilə gedir, quru otlar, sənsə göydən manna yağdırırsan. Harada bu görülür? Allah isə mümkünsüzlüyün Allahıdır. Əgər belə söz istifadə edə bilərəm Allahsan. O mümkünsüzlüyün Allahıdır. Çünki onun üçün mümkün olmayan bir şey yoxdur. Bu mannada olan, o qabda olan manna məhz bunu bizi xatırlayır. Və ona görə biz bunu xatırladıqda biz bir şey bilirik ki, Allahın bizə olan münasibəti dəyişilməz olaraq qalır. O bizi təmin edəndir, o bizim qayğımıza qalandır. Və yenə də 100 illikləri keçməyinə baxmayaraq, Harunun çiçəklənmiş əsası hələ də solmur. Heç də maraqlıdır. 100 illiklər keçirdi, eyni qutunun içində qalırdı və orada da ki, beləncə mənfi 20 dərəcə bir temperatur yoxdur ki, orada donsun və buzlanmış qalsın. Yox, solmurdu. Allah üçün mümkün olmayan bir şey yoxdur. Allah külli ixtiyar olan Allahdır. Hər dəfə bu işarələrlə, bu əlamətlərlə o bizi xatırladır ki, o hakimiyyət sahibidir. Ona görə biz də özümüzü onun hakimiyyətinə təslim edirik. Necə edirik? Müqəddəs kitabı həyatımız üçün rəhbər tutub baxılır. Biz müqəddəs kitab vasitəsilə münasibətlərimizi necə qurmasını öyrənirik. Və bunları özümüz üçün rəhbər tuturuq, bilirik ki, bunu bizə deyən külli ixtiyar olan Allahdır. O bizi sevən atadır və ədalətli hakimdir. O bizi sevən atadır və ədalətli hakimdir. Tövbə edilməyən günahı cəzasız buraxmayandır. Tövbə edilməyən günahı cəzasız buraxmayandır. Peşman olub tövbə edənin isə yüzlərlə nəslinə xeyir dua verən Allahdır. Biz müqəddəs olana yaxınlaşdıq. Bizim müqəddəs olan ilə ünsiyyətimiz var və o müqəddəs olan özü bizi bu ünsiyyətə dəvət etdi və həmin o ünsiyyətin təminatını verir bizə öz varlığı ilə. Ümid edirəm ki, sizi yormuram. Musa Peyğəmbərin dövründə yazılan 10 qanun daş lövhələr kimi orada qalmışdı ki, insanlar unutsalar, o daş lövhələrində Allahın vacib olan qanunlarını xatırlasınlar ki, Allahın sözündən heç bir şərt ilə dönməsinlər. Allahın qanunlarını öz həyatlarında yaşasınlar. Amma təəssüf olsun ki, bir çoxları üçün həmin o bir daş lövhəsi kimi də həyatlarında qaldı. İsa xatırlayırsınız necə, nəyə bənzədirdi Musa Peyğəmbərin verdiyi 10 qanunu? Bu barədə Matta müjdəsi 22-ci fəsildə yazılmışdı. Əgər xatırlayırsa, İsa Musa Peyğəmbərin dövründə verdiyi 10 qanunu 2 cümlədə tamamlayır. Var olan Allahı bütün gücünlə, bütün düşüncənlə, bütün varlığınla sev. Bu birinci və ən vacib olan qanundur və deyir, burada ikincisi də var. Birincisindən geridə qalan deyil. Sadəcə sıralanmada öz yerdə tutandır. Birinci Allahını bütün gücünlə, bütün varlığınla, bütün düşüncənlə sev və sonra deyir, qonşunu özün kimi sev. Bütün 10 qanun hansın ki Allah İsrail xalqına vermişdi, özü ilə münasibətləri tənzimləmək və insanlar arasında
olan münasibətləri tənzimləmək üçün verilmişdir. Və onun kökündə də duran Allahın bizə olan məhəbbətidir. Heç olmasa o daş lövhələrə baxıb, mən sizi sevdiyimi xatırlayın. Necə də maraqlı münasibətdir. Biz onu unutmuruq. Çünki Allahın bizə olan sevgi məktubu o daş lövhələrdə yazılmadı. Bizim ürəyimizin lövhələrində yazıldı. Allah o sözləri bizim ürəklərimizdə yerləşdirdi ki, həmin o sözlər bizdə möhkəm yer alsın və biz həmin o sözlərə görə yaşayan insanlar olaq. İstəyərdim 1-ci Korinfillər məktubu 6-cı fəsil 19-cu aya müraciət edək. Bəli, 19-20. Məgər bilmirsiniz ki, bədəniniz Allahdan aldığınız, sizdə yaşayan müqəddəs ruhun məbədidir? Siz özünüzə məxsus deyilsiniz. Çox baha qiymətə satın alınmısınız. Beləliklə, bədəninizlə Allaha izzət gətirin. Maraqlı da və bu dəfə xatırlayır ki, həmin o Musa Peyğəmbərin dövründə təsis edilmiş həmin o ibadət növü indi sizin həyatınıza köçdü. Nəinki sizin həyatınıza köçdü, o sizin ürəklərinizdə təsis edildi. Həmin o müqəddəsi olan yer indi hər Allahın adına iman edən, Məsih İsa'ya pənahını getirənlər üçün verildi. Müqəddəs ruh bizdə yaşamaq ilə. Artıq həmin o Allah ilə görüş yerinə getmək üçün mən deyərdim, hətta evdən çıxmağa ehtiyac yoxdur. İçində ya Rəbb deyərək Allah qarşısında öz dualarını edirsən, Allah səni eşidir. Məhz belə ümumi toplantılarımızda isə biz bunu xatırlayırıq. Və bilirsiniz, çox maraqlı bizim üçün bir nümunədir ki, həmin o Allah özəl və xüsusi saxladığı yerdə işarə olaraq qoyduqları ona güvənmək, ona etibar etmək və onun bizə olan məhəbbətini xatırlamaq üçün verilmişdir. Həmin o 3 dənə əşya böyük bir qızıldan tökmə qab ilə örtülmüşdü, qapaq ilə örtülmüşdü və onun adı bilirsiniz necə maraqlı idi? Mərhəmət kürsüsü. Elə idi onun adı. Həmin o qapağın adı mərhəmət kürsüsü idi və Musa Peyğəmbərə bunu etməyə tapşırıq verən Allah Çıxış kitabında 25-ci fəsildə biz də maraqlı söz dedi. Orada sənə görüşəcəm. Harada görüşəcəksə mənə yarəm? Məcazi mənada və daha doğrusu əsas mənanı kəsb edən yerdə harada başa düşəcəksən ki, mən sənə təminatçılar. Harada başa düşəcəksən ki, mənə təslim olmalısın, çünki mən səni sevirəm. Sənin məhəbbətin səni sövq edəcək, özünü mənə təslim etməyə və mənə etibar etməyə, çünki etibarlı əllərisən. Həmin o yerdə görüş yeri baş verir. Biz əgər bunu başa düşmürüksə, əgər Allaha etibar etməyə hələ də bacarmırıqsa, hələ də vuruşuruq öz düşüncələrimizlə, yox, belə olmasını istəyirəm, yox, bu belə olmamalıdır dedikdə, həmin o mərhəmət kürsüsündən özümüzü uzaqlaşdırmış oluruq. Gəlin etməyək, gəlin bunu etməyək. Necə də böyük bir imtiyaz verilib bizə, nə qədər gözəl əlamətlər və işarələr verilib bizə ki, biz Allah ilə canlı ünsiyyətdə olduğumuz halda vacib olanı öz həyatımızdan buraxmayaq. Rəbb mənim təminatçımdır. Rəbb mənim təəssübümü çəkərdir. Rəbb mənim örtüyümdür. O məni örtür. Tək deyiləm, buraxılmamışam. Külli ixtiyar mənə arxadır. Külli ixtiyar mənə arxadır. Ona görə də sevincli günlərimdə böyük bir şənlik ilə musiqini qoşub Allaha tərənnüm edəcəm. Ürəyim sıxılanda göz yaşlarımı Allahdan gizlətməyəcəm. Mən deyərdim, emosiyalarınızı heç vaxt Allahdan gizlətməyin. Emosional olmağı qorxmayın dualarınızda. Sevinirsə gülün, şənlənin, rəqs edin. Kədərliyizsə göz yaşlarınızı tökün Allah qarşısında. O sizin göz yaşlarınızı siləcək, o sizin sevincinizə şərik olacaq. O onun münasibətidir və Allah bu münasibəti insanları yaratdığı gündən başa salır, izah edir. Biz isə bunu qəbul edirik. Biz bunu başa düşürük və istəyirik ki, bu münasibət həyatımızda davamlı olsun.
və heç bir zamanda bitməsin. Ona görə çağırıram sizi Allaha səmimi, dürüst, açıq yaxınlaşaq. Qoy bizim ibadətimiz və Allaha etdiyimiz ibadətlər elə olsun. Bu həftə istəyərdim bu mövzunu tamamlayam. Saat sönüb orada, vaxtımız da azdır. İstərdim gələn həftə bu cür imtiyazlara nail olan bizlər nə etməliyik? Biz nə etməliyik? Biz necə yaşamalıyıq? Bizim dualarımız necə səsləndirilməlidir? Münasibət necə olmalıdır? Əgər Allah müqəddəs kitab vasitəsilə bu qədər xoş, lazımlı, mən deyirəm, bu lazımdır bizə, ya Rəbb, bu cür münasibəti bizə göstərirsə, bizim ona cavabımız necə olmalıdır? Biz öz minnətdarlığımızı, sevgimizi, məmnun qaldığımızı necə ifadə edə bilərik? Necə ifadə edə bilərik ki, ya mən məmnunam səndən, ürəyim səndən razıdır. Bu günləri nə ilə yaşayıram, nə ilə üzləşirəmsə, mən deyingəni ilə qəbul etmək istəmirəm. Çünki niyə? Ürəyim səndən razıdır. Mən bilirəm ki, mənim həyatım sənin ixtiyarındadır. Məni təmin edəsənsən. Və Davud deyir, nə bəxtəvərdi o adam. Rəbbin pənahında yaşayan, Rəbbin kölgəsində oturan necə bəxtiyardır. Davud gələcəyə baxdıqda Məsih İsa'nın bizi üçün etdiyini barəsində peyğəmbərlik edərək bu sözləri deyir. O bizə baxaraq bu peyğəmbərlik sözünü deyirdi. Siz bəxtiyarsınız. O deyirdi, nə xoşbəxtsiz. Və deyirdi, biz bu xoşbəxtlikdən dadırıq. Biz başa düşürük, ona görə məmnunuq, xoşbəxtlik sevinirik. Amin. Bugün görüşmək istədiyim sizinlə bu qədərdir. Qoyuram sizə xeyir dua versin.